Sən bizim adımızı batırdın. Sən bizim ashabımızın üz qarasısan. Sən İmam Əhmədin məzhəbinə ümumiyyətlə mənsub olmağa heç layiq deyilsən. Sən əsasən çıx bu məzhəbdən, get özünə başqa bir məzhəb axtar. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu alə imamil mursəlin və alə alihi və əshabihi əcməin. Amma ba'd, assalamu aleykum və rahmetullahi və barakatuh. Yeni həmbələrə rəddiyələrimizi davam etdirik. Ən sonca müqəddiməni götürdük və müqəddimədə bu insanlar nə iddia edirlər, əsas olaraq nə iddia edirlər, onunla tanış olduq. İndi isə keçirik onun bizə, yəni əhl-hədisə, əhl-sünnətə yönləndirdiyi şübhələrə bir-bir cavab verməyə və bu rəddiyəmiz bu videoda əsas olaraq nədən danışacağıq biz? Onun keçdiyi birinci dərsində, hansı ki orada bizə yönəlik şübhələr yönləndirib, biz nə yöndən cavab verəcəyik? Gətirdiyi bəzi sələf imamlarından rivayətlər var, saptırılmış şəkildə gətirib, onlara cavab verəcəyik. Yanlış əsərlər gətirib, olmayan şeylər iddia edib və sələfə onlarda olmayan bir şeylər iddia edib, onlarda olmayan fəhmi iddia edib və bunların hamısını bu dərsimizdə, inşallah, bu rəddiyəmizdə bir-bir çözəcəyik. İlk öncə onun bir-bir səslərinə qulaq asaq və sonra isə lazım olan rəddiyəni verək. Biz bildiririk ki, sələf imamlarından bu barədə müəyyən təfsirlərin gəlməsi ilə bərabər, həmçinin sələf imamlarından, həmçinin bir çox sifətlərin təvili də gəlmişdir. Misal olaraq İmam Əhməd ibn Həmbəldən Allah Taala'nın məci gəlmə sifətini İmam Əhməd ibn Həmbəl necə açıqlayır? Bir rivayətdə açıqlayır ki, onun savabının gəlməsi kimi açıqlayır. Həmçinin İmam Buxari Allah Taala'nın vəcih sifətini, yəni onun mülkü kimi açıqlayır. Və yaxud imamlarımızdan İbn Battah Allah Taala'nın təəccüb sifətini təvil edir, yəni məhəbbəti kimi açıqlayır. O ki qaldı İmam Əhməd rahimehullahın bu ayəni bu cür təvil etməsinə, "Oca Rabbuk, sənin Rəbbin gəldi." Sənin Rəbbin gəldikdə, yəni sənin Rəbbinin savabı, qüdrəti gəldikdə, bu kimi təvil etməsinə bunu bir qədər qoyaq qırağa və ona qaydacağıq. Bu həqiqətdirmi, yanlışdırmı, onun haqqında danışacağıq. Sən bizə Buxari rahimehullahın harada Allah subhanahu və teala'nın üz sifətini, onun mülkü, səltənəti, qüdrəti kimi təvil etdiyini göstər. Sən bizə İmam İbn Battah rahimehullahın harada uca Allahın təəccüb sifətini təvil etdiyini göstər. Bunun yerini bizə ver. Bunun məsələrini ver. Sən nə İmam Əhmədin adından, nə Buxarinin adından, nə İbn Battahın adından bir mənbə, bir məsdər vermədin. İş belə olduğu müddətcə, sən bizə isnad vermədiyin müddətcə, biz sənin bu imamların adından yalan danışırsan deməyimiz haqq tərəfindəndir. Çünki bizə isnad vermədin. Göstər bizə hansı kitabında bunu Buxari deyib. Bizə göstər. İbn Battah rahimehullah nə qədər yazdığı, təlif etdiyi kitablar var və çoxsu da mövcuddur. İbn Battah bunu harda deyib? Və əziz dinləyici, bilməyin lazımdır ki, biz bilirik bu insan Buxaridən bunu isbat etmək üçün hara baş vura bilər və haradan gətirə bilər. Və biz bilirik, bu İbn Battahdan bunu isbat etmək istəsə, haradan gətirə bilər və hara baş vura bilər. Biz sadəcə istəyirik ki, bu insan o nəqilləri, o məsdərləri, o qaynaqları çıxartsın, bizə göstərsin və bizdən qabaq öz auditoriyasına, öz səmimiyyətini göstərsin. Çünki isnad vermədi, isnad elə dinin ta özüdür. İsnad olmadığı müddətcə də biz sənin bu imamların adından yalan danışdığını çox rahat şəkildə deyə bilərik. O ki qaldı İmam Əhmədin Fəcr surəsi 22-ci ayəsini sənin dediyin kimi təvil etməsinə, bu açıq aydın yanlışdır, xətadır. Bunun yanlışlığını indi biraz sonra isbat edəcəm. Əgər sən İmam Əhmədə onun Fəcr surəsi 22-ci ayəsini təvil etdiyini nisbət edirsənsə, bu deməkdir ki, yəni İmam Əhməd rahimehullah bunu yazdığı, təlif etdiyi hər hansı bir kitabların birində hökmən demiş. Elə isə bizə göstər görək, İmam Əhməd rahimehullah bunu hansı kitabların birində deyib? Yazdığı kitabların sayı az olsa da, amma bəziləri mövcuddur. Göstər görək bizə İmam Əhməd onu hansı kitabların birində yazmış və qeyd etmiş. Yox, əgər desən ki, bu onun heç bir yazdığı kitabların birində, heç birində keçmir. Bunu ondan onun əshabı, yəni tələbələri rivayət etmişdir. Elə isə o rivayətin isnadını bizə göstər və onun səhihliyini isbat et ki, yəni bu isnad, bu rivayət səhihdir. Kim rivayət edib bunu? O ravinin adını çək. Biz sənə inanmaq istəyirik, səni yalanlamaq istəmirik, sənin İmam Əhmədin adından yalan danışdığını demək istəmirik. Lakin sən bizə isnad vermirsən, bir isnad qeyd etmədin, demədin hansı bir mənbədə İmam Əhməd belə deyib, hansı kitabda belə deyib. İsnad isə elə dinin ta özüdür. Sən də bizə isnad vermədiyin təqdirdə bizim sənə İmam Əhmədin adından yalan danışırsan deməyimiz haqq tərəfdəndir. Biz bu rivayətə nəzər saldığımız zaman onun mövcud ola biləcəyi ən qədim kitabı Qadi Əbu Ya'lənin İbtəl-ü Tə'vilat adlı kitabında olduğunu görürük. Bundan o tərəfə keçmir. Lakin işin ən maraqlı tərəfi isə Qadi Əbu Ya'lənin bu rivayəti qeyd etdikdən sonra o rivayətin ətrafında etdiyi izahı, etdiyi söhbətidir. Bu məsələnin ən maraqlı və paradoks tərəfidir. Asırıq Qadi Əbu Ya'lənin İbtəl-ü Tə'vilat adlı kitabına 120-ci rivayətə baxırıq. 120-ci rivayət. 120-ci rivayətdə Qadi Əbu Ya'lə buyurur:
Həmbəl ibn İshaq kimdir? İmam Əhmədin əmisi oğludur. Həmçində İmam Əhmədin tələbəsidir. Qadi Əbu Ya'la deyir, Həmbəl ibn İshaq, sənin Rəbbin gəldikdə ayəsi barəsində İmam Əhmədin belə dediyini rivayət etmişdir. İmam Əhməd demişdir ki, sənin Rəbbin gəldikdə, yəni sənin Rəbbinin qüdrəti gəldikdə. Qadi Əbu Ya'la dedi, Əbu İshaq ibn Şaqilə isə Həmbəl ibn İshaqa rəddiyə verərək belə demişdir. Bu Həmbəl ibn İshaqın İmam Əhmədin adından açıq aydın səhvidir və bunda da heç bir şübhə yoxdur. Qadi Əbu Ya'la dedi, Əbu İshaq ibn Şaqilə bununla onu demək istəyir ki, diqqət edin. Qadi Əbu Ya'la dedi, Əbu İshaq ibn Şaqilə bununla onu demək istəyir ki, yəni İmam Əhmədin Fəcr surəsi 22-ci ayəsi ilə əlaqəli olan görüşü bu ayəni zahiri mənası üzrə, yəni uca Allahın zatının gəlməsi kimi başa düşülməsidir. Deməli, biz bu rivayətdən nəyə görürük? Məsələ heç də bu yeni Həmbəlinin iddia etdiyi kimi deyil. Sən demə bu rivayət batildir, doğru deyil. Bunu kim deyir? Məzhəbin rukun alimlərindən biri olan Əbu İshaq ibn Şaqilə. Belə ki, elə bir etiqad kitabı məzhəbdə və yaxud fiqh kitabı tapmazsınız ki, orada həmin bu alimin Əbu İshaq ibn Şaqilənin sözləri, fikirləri keçməsin. Yəni məzhəbdə rukun alimlərdən biridir, etibar edilən alimlərdən biridir və məzhəbin qayıdılacaq alimlərindən biridir. O deyir ki, bu rivayət nədir? Batildir. İmam Əhməd rahimehullah heç vaxt belə bir şey deyə bilməz. Baxırıq 121-ci rivayətə. Həmin kitab İbtal-ü Təulə kitabı, Qadi Əbu Ya'la rahimehullahın kitabı. Baxın, görün, eynən həmin ayə barəsində İmam Əhmədin etiqadını digər bir tələbəsi nə cür açıqlayır. 121-ci rivayət. Qadi Əbu Ya'la dedi, Əbu Talib isə o da İmam Əhmədin tələbələrindən biridir. İmam Əhmədin fiqhi və etiqadi görüşlərini rivayət edənlərdən biridir. Qadi Əbu Ya'la dedi, Əbu Talib isə sənin Rəbbin gəldikdə ayəsi barəsində İmam Əhmədin belə dediyini rivayət etmişdir. Kim qiyamət günü uca Allahın görülə bilməyəcəyini desə, kafir olmuş olar. Burada bir qədər dayanaq. Yəni İmam Əhmədin Fəcr surəsi, diqqətlə qulaq asın. İmam Əhmədin Fəcr surəsinin 22-ci ayəsini bu cür izah eləməsi nə əlaqəsi var? Ayədə nə deyir? Sənin Rəbbin gəldikdə. İmam Əhməd isə bu ayəni belə açıqlayıb. Kim qiyamət günü uca Allahın görülə bilməyəcəyini desə, kafir olmuş olar. Təbii ki, azacıq düşünə bilən insan üçün bəlli olan odur ki, İmam Əhməd rahimehullah nəinki Allah subhanahu və teala'nın məcid sifətini isbat etməsi, onun gəlmək sifətini isbat etməsi, hətta o gəlmək sifətinin lazımını belə, gərəyini belə İmam Əhməd rahimehullah isbat etmiş. Çünki İmam Əhmədin sözü açıq aydındır. Kim qiyamət günü uca Allahın görülə bilməyəcəyini desə, kafir olmuş olar. Yəni kim görülə bilər? Gələn. Kim gəlsə görülə bilər. Yəni İmam Əhməd gəlməyi görmək kimi yozur. Gəlməyi görmək kimi də başa düşür. Gəlməyin gərəyinin görülmək kimi İmam Əhməd rahimehullah qeyd edir və bu da öz-özlüyündə nə edir? Bütün təfvid inancını kökdən məhv edir. İndi baxın, görün, ardınca Qadi Əbu Ya'la nə deyir və bu da çox mühümdür. Qadi Əbu Ya'la dedi, İmam Əhmədin sözlərinin zahiri budur ki, İmam Əhməd Allahın zatı ilə gəlişini isbat etmişdir. Çünki o, Allahın görülməsinin mümkünlüyünə bu ayə ilə dəlil gətirmişdir. Belə dəlil isə yalnız gəliş və gəlmənin zatla əlaqələndirdiyi halda keçərli olur. Bu rivayətlər də bütün təfvidi neynədir? Altını üstünə çevirdi. Həqiqətdə isə biz gördük ki, İmam Əhməd təvil etməyib, bu batildir və yanlış bir fikirdir. Yahya ibn Ma'in rahimehullah dedi. Zəkəriyyə ibn Adi adlı şəxsin Vəkidən həmin hədislər, yəni sifətlər barədə gələn hədislər haqqında soruşduğunu eşitdim. O dedi, mən İsmail ibn Əbi Xalid, Mis'arı və Sufyanı gördüm. Onlar həmin hədisləri rivayət edib, onu təfsir etməzlər. Əbu Məsud belə dedi. Biz də bu cür deyir və bu cürdə rivayət edirik. Buradan bizə zahir olan nədir, qardaşlar? Buradan bizə zahir olan odur ki, ilk öncə biz baxırıq ki, sələf imamlarına bu barədə suallar verirlər. Yəni Allah Taala'nın sifətləri barədə suallar verirlər. Xəbəri sifətlər haqqında soruşurlar. Və sələf imamları onlara nə bildirirdi? Özlərindən əvvəlki insanlardan gördüklərini deyirlər və deyirlər ki, onlar bu şeyləri rivayət edərlər və bunu təfsir etməzlər. Biz də bilirik ki, bir şeyi təfsir etmək üsula görə onun mənasını izah etməkdir. Biz də görürük ki, onlar bu şeylərin mənasını izah etmirdilər. Yalnız bunu rivayət etməklə kifayətlənirlər və susurdular. Yox, buradan sənə heç də zahir olmadı. Sən zahir olanı görmədin. Sən diqqətlə qulaq as. Biz sənə bu məsələni izah edəcəyik. Əslində bu dəlil, bu insanın, bu yeni Həmbəlin gətirdiyi dəlil çox qəribə bir dəlildir. Əcaib bir dəlildir. Dəlildə iddia etdiyiniz təfvid etiqadına dəlalət edən yeri bizə göstərin. Vəcih-ü şahid dillərdə bir şey dəlil gətirirsənsə, həmin o dəlil gətirilən şeydə dəlil yerini göstərmək lazımdır. Dəlil yerini göstərin bizə. Gətirdiğiniz dəlildə dəlil yerini göstərin. Hardadır dəlil yeri? Sizin iddianıza əsasən, siz nə iddia edirsiniz?
xəbəri sifətlər hansı naslarda varid olubsa, istər ayə olsun, istər hədis olsun, onun mənası qapalıdır. Muradı bilinmir, qəsdi bilinmir. Ancaq Allah bilir. Sizin iddianız budur. Belə olduğu təqdirdə sizin iddianıza əsasən siz sələf imamlarından sifətlərin mənalarını Allaha həvalə edin kimi ifadələr gətirməlisiniz. Əslində bu cür gətirməlisiniz. Siz sələfdən bu cür ifadələr gətirməməlisiniz öz təfvid iddianıza. Sifətlər gəldiyi kimi isbat edin, gəldiyi kimi götürün, təfsir etməyin. Bu sizə yararlı deyil. Bu etdiyiniz iddiaya yararlı bir dəlil deyil. Sizin etdiyiniz iddiaya siz sələfdən bu cür nəqillər gətirməlisiniz. Sifətlərin mənalarını Allaha həvalə edin. Kimi ifadələr gətirməlisiniz siz sələf imamlarından, lakin biz bunu görmədik. Bir şeyi ümumiyyətlə təfsir etməmək isə onun mənasının qapalı olması demək deyil. Bunu detalınca izah edəcəm hamısını. Sadəcə hələ girişdir, müqəddimədir. Bu ifadəni sifətləri gəldiyi kimi təsdiq edin, təfsir etmədən. Diqqətlə qulaq asın qardaşlar. Diqqətlə qulaq as. Ey izləyici, fərq etmir hansı camiənin, hansı auditoriyanın nümayəndəsisən. Sadəcə ixlaslı ol və haqqa uymağı istə. Bu ifadə sələflərin dediyi, hansı ki o rivayətlərdən birində bu insan gətirdi. Orada bir çox rivayətlər əslində qeyd edilib sələflərdən. Videonun formatı böyüməsin deyəni mən onlardan birini qeyd etdim. Bu ifadə sifətləri gəldiyi kimi təsdiq edin, təfsir etmədən, sələfin dediyi bu kimi ifadələr. Götürün onu, istənilən dilə tərcümə edin. Mümkün deyil ki, o dildə danışan və adekvat düşünə bilən birisi bunun sifətlərin mənalarının qapalı olduğu qənaətinə gəlsin. Mümkün deyil. Bu ifadədə belə bir şey yoxdur. Ümumiyyətlə, nə üçün, yəni bu maraqlıdır, nə üçün sizin dəlilləriniz bu qədər qəliz, bu qədər qapalıdır? Sən təfvid iddia eləyirsən, sən ki, sifətin mənası qapalıdır. Sələfdən gətirdiyin dəlil iddiyana uyğun gəlmir. Əslində sələfdən gətirdiyin dəlil nə olmalıdır? Fəvvidu mə'anihə, sifətlərin mənasını Allaha buraxın. Kimi? Sizin açıq aydın sələfdən ifadələriniz, dəlilləriniz olmalıdır. Təfsir bir şeyin, sələflər nə buyurub? Gəldiyi kimi götürün, isbat edin, təfsir etməyin. Təfsir nədir? Təfsir bir şeyin qaranlıq tərəfini, qapalı yönünü izah etməkdir. Yəni, başa düşmürsən, anlamırsan nədir? Təfsir edirsən ki, o qaranlıq, qapalı yönü sənə aşkar olsun. Təfsirin mənası budur. Əgər bir şey barəsində təfsir edilməz deyilirsə, bu deməkdir ki, onun təfsirə ehtiyacı yoxdur. Çünki aşkar olduğu üçün. Aşkar olduğu üçün. Yaxşı. Sələf imamları belə ifadələri əmrruha kəmə cəət və lə tufəssiru, sifətlər gəldiyi kimi götürün və neynəməyin? Təfsir etməyin. Bu cür ifadələri səbəbsiz yerə söyləməyib. Bu mühüm məqamdır, ey izləyici. Bunu dinlə. Sələf bu cür ifadələri boş yerə söyləməyib. Bu ifadələr, sələflərin bu ifadələri, hansı ki biraz birində bu yeni həmbəli gətirdi, bu ifadələr elə zahirindən də görsəndiyi kimi nəyinsə müqabilində, yəni rəddiyə olaraq söylənilib bu ifadələr. Əmrruha kəmə cəət və lə tufəssiru. Sifətlər gəldiyi kimi götürün, təfsir etməyin. Rəddiyə olaraq söylənilib. Və biz də sələf imamlarının yaşadığı vaqiəyə baxanda görürük ki, onlar kərramiyyə, cəhmiyyə, mü'təzilərdən ibarət olan cəmiyyətlərdə yaşayıblar. Sifətlər mövzusunda onların müxalifləri elə adını çəkdiyim bu bidət tayfaları olmuşdur. Deməli, sələf imamlarının sifətləri gəldiyi kimi götürün, təfsir etmədən götürün, təfsir etmədən təsdiq edin ifadəsi bidət əhlinə müqabildə deyilib, onlara rəddi olaraq deyilib. Və bu sözlər deyildiyi zamana və vaqiəyə uyğun götürülməlidir. Bunu sələflər boş yerə deməyib, bu səbəbsiz yerə deyilmir, bu rəddiyədir bu ifadələr. Bidət əhlinə rəddiyədir. Sələfin etiqadını ilkin dönəmlərdə yazılmış risalə və etiqadlar kitablarından öyrənən insan bunu açıq aydın şəkildə görür. Bu onun üçün agahdır. Lakin, indi diqqət elə, ey izləyici. Lakin, biz yenə də sələf imamlarının bu kimi sözlərini əmrruha kəmə cəət və lə tufəssiru, sifətlər gəldiyi kimi götür, təfsir etmə. Kimi sözlərinin hansı həqiqətdə, əslində hansı mənaya gəldiyini qənaətbəxş şəkildə inşallah izah edəcəyik. Kəsinliklə deyirik. Bir mənalı şəkildə və heç nəyi də istisna etmədən kəsinliklə deyirik ki, sifətlər gəldiyi kimi götürün və təfsir etməyin. Sələf imamlara bu ifadələrdən iki şeyi qəsd ediblər. İki şeyi isbat edəcəm. İki şeyi qəsd ediblər. Birincisi, təfsir etməyin, yəni bidət əhlinin təfsiri kimi təfsir etməyin. Təfsir etməyin, yəni sifətlərin keyfiyyəti haqqında danışmayın. Sələf imamları təfsir etməyin deyəndə bu iki şeyi qəsd ediblər. Təbii ki, bu iddiadır, bunu deyirəm, indi bunu isbat etmək lazımdır. Bunu da isbat etməyin yolu olduqca asandır. Yolu nədir? Sələf bu mövzuda, bu babda sələflərin sözlərini cəm edəcəksən, bu zahir olacaq. Deməli dedik ki, sələflər dedikdə ki, əmrruha kəmə cəət, sifətlər gəldiyi kimi götürün, bu heç də
Yeni Həmbəlinin dediyi kimi, yəni sifətlərin mənası qapalıdır, ona görə təfsir etməyin, o anlama gəlmir. Sələflər bununla sifətlər təfsir edilməz, bunu qəsd etməyib. Sələflərin qəsd etdiyi şey biraz öncə dediyimdir. Sələflər bu ifadələrlə iki şey qəsd ediblər. Təfsir etməyin, yəni bidət əhlinin təfsiri ilə təfsir etməyin. Təfsir etməyin ona görə yox ki, bu sifətlərin mənası bilinmir, qapalıdır. Təfsir etməyin, yəni keyfiyyəti haqqında danışmayın. Bunu da indi qənəsbəx şəkildə Uca Allahın izi ilə izah edəcəm. Deməli, İbn Battah rahimehullah Əl-İbanətul Kubra kitabında 2852-ci rivayət. Diqqətlə qulaq as. Rivayətdə keçir ki, İbn Battah rahimehullah deyir ki, İmam Əhməd rahimehullah görür ki, bir insan Peyğəmbər sallallahu aleyhi və səlləmdən sabit olmuş bir hədis var, onu rivayət edir. O da hansı hədisdir? Rəhmənin öz qədəmini cəhənnəmin üzərinə qoyması. Həmən insan bu hədisi danışır. Danışdıqdan sonra isə hədisi danışır, deyir ki, Rəhmən qədəmini qoyacaq cəhənnəmin üzərinə. Bunu deyir, dedikdən sonra deyir ki, İnnə lihədə təfsira. Həqiqətən bu hədisin bir təfsiri var. Hədisi rivayət edir, sonra da deyir ki, həqiqətən bu hədisin bir təfsiri var. İmam Əhməd rahimehullah ondan bunu eşidən kimi dərhal böyründəki, yanındakı adama deyir ki, unzur ileyhi kəmə təqulul cəhmiyyətü səva. Deyir ona bax, eynən cəhmiyyə kimi danışır. Bu rivayət bizə onu göstərir ki, deməli, İmam Əhməd də sələf imamlarından biridir. Sələfin inkar etdiyi təfsir, cəhmilərin etdiyi, bidətçilərin həmin dönəmdə bidətçilərin etdiyi təfsirlərdir. Çünki sələf imamları əmir ruha kəmə cəət, gəldiyi kimi götürün, təfsir etmədən bunlarla eyni zamanda yaşadıqları vaxtda deyiblər. Bunlarla münaqişədə olduqları vaxtda deyiblər. Ondan dəlil biri bu. İnsan Peyğəmbər sallallahu əleyhi və səlləm hədisini danışır, sonra deyir ki, qədəm hədisini, Rəhman qədəmini qoyacaq cəhənnəmin üzərinə. Deyir ki, həqiqətən bunun təfsiri var. Təfsiri var dediyinə görə İmam Əhməd onu cəhmilikdə ittiham edir. Deməli, cəhmilər özləri kimi təfsir edirdilər. Sələflər də ona görə deyib ki, yəni sifətlər gəldiyi kimi götürün, təfsir etməyin. Yəni bidət əhlinin təfsiri kimi təfsir etməyin. İbn Məndə rahimehullah özünün yazdığı Təvhid kitabında 897-ci rivayət. Orada İbn Məndə rahimehullah Sufyan ibn Uyeynədən bir rivayət gətirir, bir əsər gətirir. Sufyan ibn Uyeyn deyir ki, bu hədislər, hansı ki bu sifətlər barəsində olan bu hədislər Peyğəmbər sallallahu aleyhi və səlləmdən səhih yoldan varid olmuş hədislər. Uca Allahın istiva etməsi, nuzul etməsi, qiyamət günü görülməsi və s. və ilaxır bir neçə sifətlərlə əlaqəli olan misallar çəkir və deyir ki, bunlar hamısı haqdır, bunlara biz iman edirik. Lakin bunları təfsir etmirik. Yalnız bizdən daha qabaq yaşamış və bizdən daha üstün olan imamların təfsirləri ilə təfsir edirik. Biz bu rivayət nə göstərir bizə? Biz görürük ki, təfsir var. Sələf imamlar deyəndə ki, təfsir etməyin. Heç onu qəsd etməyiblər ki, yəni sifətlərin mənası qapalıdır. Təfsir etməyin, yəni bidət əhlinin təfsirindən təfsir etməyin. Sufyan ibn Uyeynə açıqdan deyir. Təfsir etmirik bunları. Yalnız bizdən qabaq yaşamış. Daha böyük imamlar, bizdən üstün olan imamların təfsirləri ilə nə edərik? Təfsir edərik. Açırıq Fəthül Barini. Fəthül Baridə Hafiz ibn Həcər Lələkəyyə isnad edərək, İmam Lələkəyyə isnad edərək Muhammed ibn Həsən, deməli 13-cü cild, Fəthül Bari 13-cü cild, səhifə 500, Təvhid kitabı 22-ci bab. 22-ci bab. Hafiz ibn Həcər Lələkəyyə isnad edərək Muhammed ibn Həsən Şeybənidən, İmam Əbu Hanifənin tələbəsindən bir rivayət gətirir. Rivayətdə Muhammed ibn Həsən Şeybəni buyurur ki, məşriqdən ta məğribə qədər bütün fəqihlərin hamısı ittifaq edib demişlər ki, həm kitabda, həm sünnətdə Uca Allahın sifətləri barəsində varid olan naslar isbat edilməlidir, oxşadılmadan və təfsir edilmədən. Yəni, diqqət elə. Bu günlərdə kim o sifətlərdən hansınız birini təfsir edərsə və Cəhm ibn Safvanın sözünü deyərək təfsir edərsə, artıq Peyğəmbər sallallahu aleyhi ve sellem yolundan çıxmış, Peyğəmbərin yolundan və sahabələrin yolundan çıxmış və cəmaatdan ayrı düşmüşdür. Bu rivayət bizə göstərir ki, sələflər əmir ruha kəmə cəət və lə tufəssiru, gəldiyi kimi götürün, təfsir etməyin. Yəni, o demək deyil, mənaları qapalı idi. O demək deyil, ümumiyyətlə təfsir etməyin. Təfsiri inkar etməyiblər. Təfsir var, lakin onların bundan qəsdi, yəni bidət əhlinin təfsiri ilə təfsir etməyin. Aşkar şəkildə bunu Muhammed ibn Həsən Şeybəni buyurur ki, yəni kim bunları təfsir edərsə bu sifətlərin hansınız birini, Cəhm ibn Safvanın sözünü deyərək, o Peyğəmbərin və sahabənin yolundan çıxmış, cəmaatdan ayrılmış olar. Gəlirik İmam Tirmizi rahimehullahın sünəninə. İmam Tirmizi sünənində 3-cü cild 51-ci səhifədə görün nə deyir. Buyurur ki, artıq Allah subhanahu wa ta'ala öz kitabında bir neçə yerdə əlindən, eşitməsindən və görməsindən danışır. Cəhmilər isə bu ayələrdəki sifətlərin hamısını təvil etmişlər və
elm əhlinin təfsiri kimi yox, öz təfsirləri ilə təfsir etmişlər. Və demişlər ki, Allah subhanahu wa ta'ala Adəmi əli ilə yaratmamış, çünki əlin mənası burada qüvvət və qüdrətdir. İmam Tirmizinin sözü bizə onu göstərir ki, yəni sələf imamlar dedikdə ki, sifətlər gəldiyi kimi götürün, təfsir etmədən, onlar heç də təfsir etmədən qəsdləri, yəni sifətlərin mənası qapalıdır deyənə təfsir etməyin demək deyil. Yəni ümumiyyətlə təfsiri inkar etməyiblər. Onların inkar etdiyi İmam Tirmizinin də şahidliyi ilə gördük ki, bidət əhlinin təfsirini inkar etməkdir. Çünki İmam Tirmizi rahimehullah açıq şəkildə deyir. Cəhmilər sifət olan, eşitmək olan, görmək olan və bu qəbildən olan sifətlər hansı ayələrdə keçirsə, deyir, onların hamısını təvil ediblər və öz təfsirləri ilə təfsir ediblər. Elm əhlinin təfsirlərinə yox. Fəfəssəruhə alə qeyri mə fəssərə əhlül ilm. Öz təfsirləri təfsir ediblər. Elm əhlinin təfsirinə yox. Elm əhlinin təfsirinə yox. Yəni elm əhlinin təfsirinə yox demək onu göstərir ki, təfsir var. Təfsir inkar olunan təfsir bidət əhlinin etdiyi təfsirdir. O isə təfsirin inkar olunması sifətlərin mənasının qapalı olması anlamında deyildir. Bunu başa düşdük. Anladıq ki, sələflər əmirruha kəmə cəət və la tufəssiru, sifətlər gəldiyi kimi isbat edin, gəldiyi kimi götürün və təfsir etməyin. Yəni sələflər təfsir etməyin, o demək deyil mənalar qapalıdır. Yəni bidət əhlinin təfsiri kimi təfsir etməyin. Yaxşı, ikinci məsələ. Sələflər sifətlər gəldiyi kimi götürün, təfsir etməyin. Dedik ki, sələf imamlarının digər qəsdi də nə idi? Təfsir etməyin, yəni o sifətlərin keyfiyyətindən danışmayın. Buna dəlil nədir? Bu barədə bir neçə imamların sözünü qeyd etmək olar, lakin o mətnlər olduqca böyükdür və videonun formatı böyüməsin deyənə biri ilə kifayətlənirik. Deməli, bu oxuyacağım rivayəti. Dariqutni özünün yazdığı sifət kitabında 57-ci rivayətdə, Lələkəyi Şərh Usulda bu oxuyacağım rivayəti 872-ci rivayətdə qeyd etmişdir. Rivayət kimdən gəlir? Rivayəti adını çəkdiyim imamlar öz kitablarında özlərinə aid olan isnadla kimdən qeyd edirlər? Rivayət Hicrətin 224-cü ildə vəfat etmiş Əbu Ubeyd el-Qasim ibn Səlləm. Bu kimdir? Bu şəxs Əbu Ubeyd ibn Qasim el-Səlləm, İmam Əbu Hanifə, Məlik, Şafi, Əhməd qədər böyük imamlardan biridir. Hətta bəzi digər elm adamları bunu bu 4 məzhəbin imamından daha üstün elmə sahib olduğuna və daha üstün bir imam olduğunu qeyd edir. Rivayətdə gəlir ki, Əbu Ubeyd el-Qasim ibn Səlləm sifətlərlə əlaqə olan bəzi hədisləri zikr eləyir. Allah subhanahu wa ta'ala məsələsinin istiva etməsidir, Rəbbin gülməsidir, qədəmini cəhənnəmin üzərinə qoymasıdır, təzyiblənməsidir, qiyamət günü görsənməsidir və s. və ilaxır. Bu qəbildən olan bəzi xəbəri sifətlərin gəldiyi hədisləri qeyd edir. Və sonra qeyd etdikdən sonra baxın görün nə deyir. Deyir ki, bu hədislər hamısı səhihdir. Hədis əhli və fəqihlər birisi digərindən bu hədisləri ötürərək rivayət etmişdir. Və bizə görə də bu hədislər nədir? Haqdır və biz hədislərə şək etmirik. Lakin birisi bizə sual versə ki, yaxşı, de görüm, Allah subhanahu wa ta'ala necə gülür? Allah subhanahu wa ta'ala qədəmini cəhənnəmin üzərinə necə qoyur? Biz ona cavabında deyirik ki, bu hədislərdəki sifətlər təfsir olunmur və kiminsə də bunları təfsir etdiyini eşitmədik. Bu rivayət onu göstərir ki, sələf əmirruha kəmə cəət və la tufəssiru, sifətlər gəldiyi kimi götürün. Təfsir etmədən, bu heç də o demək deyil ki, onlar təfsir etmədən qəsdləri bu yeni Həmbəlin dediyi kimi, yəni sifətlər bağlıdır, mənası qapalıdır deyənə güya sələf imamları deyib ki, təfsir etməyin xeyr. Sələf imamların qəsdi ortadadır, sözlərini cəm etdik və o məna ortaya çıxdı. Elhamdülillah. Baxın qardaşlar, həqiqətdə bu yeni Həmbəli kimi, bunun özü və bunun kimi düşünənlərin salih sələflə heç bir əlaqəsi yoxdur. Və bunu indi sizə göstərəcəm ki, bu insan ümumiyyətlə sələf imamlarının sözlərini belə başa düşmür, anlamır. Nə yaxından, nə uzaqdan. Fikir verin. Bunun dəlil gətirdiyi sələf imamlarının sözündən biri ki, əmirruha kəmə cəət və la tufəssiru. Sifətlər gəldiyi kimi götürün və təfsir etməyin, hansı ki səhərdən ətrafında danışırıq. Sual çıxır ortalığa. Salih sələf bu ifadəni təkcə sifətlər haqqında işlədib, sifətlər bölməsində, sifətlər babında işlədib, xeyr. Salih sələf bu kimi sözləri əmirruha kəmə cəət və la tufəssiru, gəldiyi kimi götür, təfsir etmə, təkcə sifətlər mövzusunda işlətməyib, başqa mövzularda işlədib, digər mövzularda işlədib. Yəni əgər sifətlər gəldiyi kimi götür, təfsir etmə, bu sifətlərin mənasının qapalı olmasına dəlalət edir. Sələflər təfsir etmə dedikdə sifətlərin mənasının qapalı olmasına dəlalət edirsə, sələflər bu ifadəni diqqətlə qulaq as, sifətlər mövzusunda deyil, başqa mövzularda da işlədib. Başqa hədislər, sifət olmayan hədislər, sifət olmayan ayələr barəsində də işlədib. Bu o deməkdir ki, indi oxuyacağım o hədisləri. O hədislərin mənaları qapalıdır. O hədislərdən heç də anlaşılmır. Misal üçün, baxın.
Oxuyacağım rivayəti. Lələkəyi rahimehullah. Adil Həmdənin təhqiqi ilə Şərh-ül Usulda, Lələkəyinin kitabında həm 43-cü rivayətdə keçir, həm də 289-cu rivayətdə keçir. Lələkəyi öz isnadı ilə İmam Əhməd rahimehullahdan bir rivayət gətirir. İmam Əhməd rahimehullah, diqqətlə qulaq as. Bu rivayətdə Peyğəmbər sallallahu aleyhi və səlləmdən rivayət olunan 4 dənə hədis var. O 4 dənə hədisin ətrafında danışır. Birinci hədis. İmam Əhməd deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub ki, 3 xislət var ki, kimdə varsa o insan xalis münafiqdir. Peyğəmbər digər bir hədisdə buyurub ki, məndən sonra bir-birlərinin boynunu vuran kafirlər kimi olmayın. Peyğəmbər digər hədisdə buyurub ki, əgər iki müsəlman əllərində qılınc bir-birinin üzbəüz gəlib vuruşarlarsa, öldürən də, öldürülən də odda olar. Peyğəmbər digər bir hədisdə isə buyurub ki, müsəlmanı söymək fasiqlik, onu öldürmək isə nədir? Küfürdür. İndi bax gör, İmam Əhməd bu hədisləri qeyd etdikdən sonra gör nə deyir? Deyir ki, bu hədislər təhdid bildirmək üçündür. Təhdid bildirmək üçündür. Onları gəldiyi kimi rivayət edirik və təfsir etmirik. Eynən həmən ifadədir. Sifətlər mövzusunda işlənən ifadə, bax bu hədislər barəsində işlənilib. Deyir, bu hədislər təhdid bildirmək üçündür. Onları gəldiyi kimi rivayət edirik və təfsir etmirik. Bu qəbildən olan, səhihliyi təsdiqlənmiş və etibarlı şəkildə qorunub nəql edilmiş hədislərə biz onları gəldiyi kimi qəbul edirik. Bu hədislər yalnız onların oxşarları ilə təfsir edilər. Biz bu cür hədisləri rədd etsək də belə, bunu yalnız haqqı ilə edərik. Biz burada nə görürük? Sual indi çıxa bilər ki, daha doğrusu sual verilməlidir. Sifətlər mövzusunda işlənilən ifadəni sələf bu cür hədislərdə də, yəni sifət olmayan naslarda, sifət olmayan hədis və ayələrdə də işlədib. Bunun açıqlaması odur ki, əziz qardaş, əziz dinləyici, bu oxuduğumuz rivayətlər hansı firqənin dəlil gətirib böyük günah sahibini kafir görməkdən ötəri istifadə etdiyi dəlillərdir? Xavariclərin. Xavariclər bu hədisləri dəlil gətirirlər, öz təfsirləri kimi təfsir edib, böyük günah sahibinin kafir olduğunu ispat edirlər. Bunlar hamısı xavariclərin gətirdiyi dəlillərdir. Hamısı. Sələflər də xavariclərin fəhminə qarşı bu ifadəni deyirdi. Yəni bu hədisləri İmam Əhməd necə dediyi kimi, gəldiyi kimi götürürük, təfsir etmirik. Yəni təfsir etmirik, xavariclərin təfsiri kimi təfsir etmirik. O isə bu hədislərin mənası aşkardır, ortadadır. İmam Əhməd deməkdir ki, biz bu hədisləri təfsir etmirik, yəni nə etmirik? Xavariclərin təfsiri kimi təfsir etmirik. Digər bir rivayət, baxın, bu rivayət harada keçir? Abdülğani Əl-Maqdisi. Abdülğani Əl-Maqdisi Əl-Həmbəli özünün yazdığı Əl-İqtisad fil-İtiqad adlı kitabında səhifə 214-də 87-ci rivayətdə Əvzaidən nəql etdiyi rivayətə baxın. Əvzaidən bir nəql rivayət edir. Əvzai də həmin nəqli Zuhridən nəql edir. Zuhridən nəql edir. Deməli, Əvzai Zuhriyə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve səlləmdən belə bir hədis var olub. Zina edən kəs zina etdiyi zaman mömin olmaz. Zuhriyə deyir ki, bu hədisin mənası, Əvzai Zuhriyə deyir ki, bu hədisin mənası hansı anlama gəlir? Bu hədisi biz necə başa düşək? İnsan, bir mömin zina etdiyi zaman mömin olmaz. Zuhriyə deyir ki, bunun elmi, bu hədisin elmi Allahdandır. Çatdırmaq Peyğəmbərin vəzifəsidir. Təslim olmaq isə bizim üzərimizə düşür. Peyğəmbərin hədislərini gəldiyi kimi qəbul edin, təfsir etməyin. Gəldiyi kimi qəbul edin, təfsir etməyin. Bu rivayət də, bu hədis kimin dəlilləridir? Hansı bidət firqəsinin dəlilləridir? Hansı məsələ gətirirlər? Xavariclərin. Xavariclərin dəlili idi ki, bu özlərinin təfsiri kimi təfsir edib böyük günah sahibini nə edirlər? Təkfir edirdilər. Zuhri də deyir ki, bu hədis gəldiyi kimi götürün, təfsir etməyin. Sual çıxır. Müəyyən bu hədis hansı bir qapalı, qaranlıq tərəfi var ki, sələf onun barəsində deyib ki, gəldiyi kimi götürüb təfsir etmə. Eyni sifətlər mövzusunda işlənilən ifadədir. Sələf bu ifadəni sifətlər mövzusunda da işlədib, vaid mövzusunda da işlədib, vaid mövzusunda da işlədib, hər mövzuda işlədib. Ümumən nəyə qəsd edib? Yəni hədislərə, naslara bidət əhlinin təfsiri kimi, bidət əhlinin yanaşması kimi yanaşılmasın və bu da zahirdir, apaçıq, ortadadır. Biz deyirik ki, sahabələr bu barədə susublar. Nə üçün susublar? Çünki Allah və Rasulü onlara bu barədə heç bir şey açıqlamamışdır. Bəli, biz də deyirik ki, sahabələr susub. Biz də deyirik ki, sahabələr Peyğəmbər sallallahu aleyhi ve səlləmdən xəbəri sifətlər haqqında sual verməyiblər. Lakin bizim sizdən fərqimiz ondadır ki, siz sahabənin nəsə başa düşmədiyini deyirsiniz. Sahabənin xəbəri sifətlərdən nəyisə başa düşmədiyini deyirsiniz. Yəni Peyğəmbər sallallahu aleyhi ve səlləm Uca Allahın gecənin son 3də birində nuzul etdiyi hədisini sahabə önündə danışdığı zaman onlar nuzuldan heç nə anlamadığını deyirsiniz. Yəni ümumiyyətlə, əgər sahabə susub deyirsinizsə, Peyğəmbər sallallahu aleyhi ve sellem heç nə soruşmayıb deyirsinizsə, ümumiyyətlə,
Sahabənin susması hansı yönləndir? Hansı səbəbə sahabə susub? Çünki susmaq iki cür olur. Alimin susması və bir də cahilin susması. Yəni bir şey danışılanda insan onu eşidir, susur. Başa düşdüyü üçün susur. Və yaxud da ki, eşidir, başa düşmür, başa düşmədiyinə görə susur. Sahabənin susması hansı yöndəndir? Sukutul alimdir, yoxsa sukutul cahildir? Cahilin susmasıdır, yoxsa alimin susmasıdır? Yəni bu suala cavab verin. Biz isə deyirik ki, sahabə başa düşmədiyini, sual vermədiyini başa düşüb, başa düşmədiyini isə Peyğəmbər sallallahu aleyhi ve sellemdən soruşub. Buna dəlilimiz isə indi oxuyacağım hədisdir. Bu hədisi İbn Məcə, Əhməd ibn Həmbəl və həmçinin Təbarani rivayət etmişdir. Hədisi sahabə Əbu Razin radiyallahu anhuna rivayət ediblər. Sahabə deyir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem belə buyurdu. Rəbbimiz qullarının ümidsizliyinə baxmayaraq, hallarının tezliklə dəyişəcək olmasına görə onlara gülür. Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisi deyən kimi, sahabə Əbu Razin Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyir. Deyir ki, ey Allahın elçisi, Rəbb də gülərmi? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bəli, Rəbb gülür. Sahabə deyir ki, mən də cavabında Peyğəmbərə belə buyurdum. Elə isə gülən bir Rəbdən heç vaxt ümidsiz olmaraq, gülən bir Rəbdən heç vaxt ümidimizi üzmərik. Bu rivayət onu göstərir ki, sahabə başa düşmədiyi şeyi soruşub. Və bu həm etiqadi mövzudadır, həm də fikri mövzudadır. Sahabə Peyğəmbər sallallahu aleyhi ve sellemə başa düşmədiyi şeylər haqqında sual verirdi və bunun həm fikri mövzularda olmasına və həm də etiqadi mövzularda olmasına biz Rasulullah sallallahu aleyhi ve sellemdən rivayət olunan musnədlərə, hədis məcmualarına baxdıqda görürük. İbn Rəcəb rahimehullah baxın görün bu hədisin barəsində nə buyurur. İbn Rəcəb deyir ki, Allah ona rəhmət etsin, hədis barəsində buyurur. Bunun mənası, bu hədisin mənası budur ki, uca Allah yağışın onlardan kəsildiyi vaxtda qullarının ümidsizliyinə və mərhəmətdən ümidlərini üzmələrinə təəccüblənir. Halbuki onun tərəfindən gələcək rahatlığın və mərhəmətin vaxtı artıq yaxınlaşmışdır. Allah onlara yağış endirməklə hallarını dəyişir, amma onlar bunu hiss etmirlər. Sonra da İbn Rəcəb rahimehullah Rum surəsi 48-ci ayəni oxuyur, ayədə keçir ki, o yağışı qullarından istədiyinə çatdırdıqda onlar bir anda sevinərlər. Halbuki yağış onlara endirilməzdən qabaq tam ümidsiz idilər. Həmçinin onu təvil etmək nədir? Bidət. Yəni bizim məzhəbdə mötəməd olaraq bərqərar olan görüş odur ki, Həmbəli imamları qatında təvil etmək haramdır. Mən indiyənə qədər belə bir səmimiyyətsizlik və belə bir ziddiyyətlə hələ rastlaşmamışdım. Əgər təvil etmək sənin məzhəbinə görə bidətdirsə, deməli təvil edən sənin məzhəbinin usuluna müxalif olmuş olur. Belə olduğu halda sən təvil edənləri necə əhl-i sünnətdən saya bilərsən? Sən kəlamçılardan olan Əşəri və Maturidiləri əhl-i sünnət sayırsan. Onlar cəhmilərin və mu'təzillərin təvilləri kimi təvil etdiyi halda, biraz öncə də İmam Tirmizi rahimehullahdan oxuduq. İmam Tirmizi nə dedi? Cəhmilər Allah subhanahu və teala'nın əlini əllə deyil də qüdrət və nemət kimi təvil etdilər. Bu günləri Allah subhanahu və teala'nın əlini qüdrət və nemət kimi təvil edən kimdir? Əşərilər, onları əhl-i sünnət sayırsan. Əşərilər, Maturidilər Allah subhanahu və teala'nın ərşin fövqünə istiva etməsini nə ilə təvil edirlər? İstiva yox, istəvlə, hökmü altına almaq ilə. Bu kimin təvilidir? Cəhmilərin təvilidir. Hətta Əbu'l-Həsən əl-Əş'ari özünün Əl-İbanə kitabında açıq aydın şəkildə deyir. İlk dəfə Rəhmən ərşə istiva etdi. İstiva deyil də, ucalmadı, yox. Hökmü altına aldı. Bunu kimlər eləyib? Cəhmilər, Hərurilər və bir də Mu'təzillər. Yəni bunlar bidət əhlinin təvili ilə təvil elədiyi halda onları əhl-i sünnət sayırsan, amma bütün kinini, bütün düşmənini əhli hədisə, əhli sünnətə bizə yönəltmisən. Ümumiyyətlə, sən necə bir həmbəlisən? Yəni, sənin həmbəlliyin sol işarəsi altındadır. Sən heç öz imamlarının yolunda belə deyirsən. Sən öz imamlarının ədəbindən, onların tutumundan uzaq birisən. Məgər İbn Aqil böyük həmbəli imamı olduğu halda, o cür böyük bir elm sahibi olduğu halda təvilə və kəlam elminə meyl etdiyi üçün onunla eyni dönəmdə yaşayan həmbəli imamları onu tövbəyə dəvət etmədilərmi? Onu cərh etmədilərmi? Onun məzhəbdən çıxdığını demədilərmi? Məgər İbn Cəvzi o boyda böyük bir elm adamı olduğu halda, belə böyük bir elm adamı olduğu halda təvilə və kəlama meyl etdiyinə görə onu Məqdisi aləsi və yaxud aləsi hər ikisi də həmbəli məzhəbində böyük elmi alədir. Maqdisilər və aləsilər. Bunlar İbn-i Cəvziyə rəddiyə vermədilərmi?
Onu tövbəyə çağırmadılarmı? Onu cərh etmədilərmi? Haqqında şiddətli sözlər, məzhəbdən çıxdığını demədilər mi? Əbul-Fadl hətta Aləsi ailəsindən olan, Aləsi ailəsi biraz dediyim kimi Həmbəli məzhəbi necə maqdisələr, elə də Aləsilər. Böyük bir ailədir. Hamısı Həmbəli məzhəbinin imamlarındandır. O məzhəbin alimlərindən, o ailənin alimlərindən biri Əbul-Fadl İshaq. Əbul-Fadl İshaq Əl-Aləsi. Əbul-Fadl İshaq Əl-Aləsi. O, hətta İbn-i Cəvziyə nəsihət olaraq, rəddiyə olaraq balaca bir risalə yazır. Və onu bidət əhlinin yolundan çəkindirməyə dəvət edir. Əhli hədisin yoluna ittiba eləməyə dəvət edir. Bax gör orada Əbul-Fadl İshaq Əl-Aləsi rahimehullah İbn-i Cəvziyə gör nələrdir. O boyda səviyyəsi ilə yanaşı kəlama və təvilə meyl etdiyi üçün gör haqqında digər Həmbəli imamları nə buyurur? Və onlardan biri Əbul-Fadl İshaq Əl-Aləsi və haqqında da risalə yazıb və o risalədə mövcuddur. Buyurur ki ona, həmin risalədə görün necə şiddətli sözlər deyir İbn-i Cəvziyə. Deyir ki, sən bizim adımızı batırdın. Sən bizim ashabımızın üz qarasısan. Sən İmam Əhmədin məzhəbinə ümumiyyətlə mənsub olmağa heç layiq deyilsən. Sən əsasən çıx bu məzhəbdən, get özünə başqa bir məzhəb axtar. Təbii ki, Əbul-Fadl İshaq Əl-Aləsinin dediyi sözləri mən sənə demərəm. Niyə? Çünki bunu sənə desəm, səni İbn-i Cəvzi ilə eyni tərəziyə qoymuş olaram. Hara sən, hara isə İbn-i Cəvzi. Bizim hansısa ləfslərin, istər Quran-ı Kərimdə, istər Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsində gələn ləfsləri təfsir etməməyimiz heç də həmin ləfslərlə gələn ayələrin mənasını bilməməyimiz demək deyil. Yəni bu məsələyə diqqət etməliyik. Xüsusən o məsələni insanlara müasir dövrdə o şübhəni atırlar ki, onda elə çıxır ki, biz ayələrin mənalarını bilmirik. Yox, bilirik biz ayələrdən çıxan faydanı və mənanı bilirik. Sadəcə biz həmin ləfslərin mənasını Allah Taalaya həvalə edirik və deyirik ki, bu sifətlərin mənasını yalnız Allah Taala bilir. Ümumiyyətlə mən indiyənə kimi, yəni əvvəlindən axırına kimi bu cür ziddiyyətli bir elmi çıxış görməmişdim. Sənin bu danışdığın bu əcaib şey, bunun adı insanların ağlı ilə oynamaqdır. Sən burada hal-hazırda bu sözünlə insanların ağlı ilə oynayırsan. Özün də dedin ki, özün də iddia etdin ki, sifətləri təfsir etmək onlara məna verməkdir. Biz də bilirik ki, bir şeyi təfsir etmək üsula görə onun mənasını izah etməkdir. İndi deyirsən ki, təfsir etməməyimiz sifətləri, xəbər sifətləri, heç də onların olduqları ayə və hədisləri anlamamağımızın mənasına gəlmir. Yəni ki, başa düşürsünüz. Bəs necə ola bilir ki, sən və sənin kimi düşünənlər ayənin məğz və mənasının sütununu daşıyan sifətin mənasını bilməyəsən, sonra da onun olduğu ayə və hədisi başa düşəsən. Bu mümkün deyil. Əgər bir ayədə və yox hədisdə uca Allah hansı bir sifətindən danışıbsa, o sifət həmin ayədə, həmin hədisdə ayənin, hədisin mənasının dayağını təşkil edir. O sifətin mənasının qapalı olduğunu sən desən, ayədə bir məna qalmır. Yəni mən inanıram ki, həqiqətən sənin bu dediyini qarşısında oturduğun insanlar ki var, onlar belə əcaib bir şey olduğunu hiss ediblər, 100%. Yəni sən dediyin əcaib bir şeydir. Gah deyirsən ki, sifətlərin mənası qapalıdır, bilinmir, təfsir etmək olmaz, çünki qapalıdır mənası. İndi deyirsən ki, təfsir etməməyimiz o deməkdir ki, mənalarını bilirik. Deyirsən bilmirik, sonra deyirsən bilirik. Bu danışıq, yəni bu insanların ağlı ilə oynamaqdan başqa bir şey deyil. Bunu da sənin qarşısında durub danışdığın insanlar səni hiss edib, ola bilsin, yəni həya eləyib, bunu sənə, bu mövzuda sənə etiraz etməyiblər. Yaxşı, o zaman sənin bu əcaib iddianı gəl bir test eləyək, bir testdən keçirək. Baxaq görək, indi sənə bir sual veririk. Səmimisənsə bu suala cavab ver. Sənin bu əcaib iddianı test edirik. Allah subhanahu wa ta'ala Zümər surəsi 67-ci ayədə buyurur. Deyir ki, وَمَا قَدَرُ اللّٰهِ حَقَّ قَدْرِهِ وَالْأَرْضُ جَمِيعًا قَبْضَتُهُ يَوْمَ الْقِيَامَةِ وَالسَّمَاوَاتُ مَطْوِيَّاتٌ بِيَمِينِهِ سُبْحَانَهُ وَتَعَالَى عَمَّا يُشْرِكُونَ Zümər surəsi 67-ci ayə. Diqqət elə. Allah subhanahu wa ta'ala bu ayədə buyurur ki, onlar Allahı layiqincə dəyərləndirmədilər. Halbuki qiyamət günü yer bütünlüklə onun ovucunda olacaq. Göylər isə onun sağ əli ilə büküləcəkdir. O pakdır, müqəddəsdir və onların şərik qoşduqlarından ucadır. İndi diqqətlə qulaq as. Bu ayədə uca Allah özünü əl, sonra sağ əl, sonra da özünə nisbət etdiyi o əl var ha, o əli. O əlin özünü ovuc və bir də bükmək feili ilə vəsfləndirdi. 4 dənə vəsf keçdi Allah. Allahın bu ayədə. Özünü əllə vəsf etdi, sonra sağ əllə vəsf etdi, sonra əlin özünü vəsf etdi.
ovucla və bükmək feili ilə. 4 dənə şey. İndi bunların dördündə də mənasını uca Allaha sən həvalə etsən, o zaman sən ayədən nə anlayırsan? Nə anlayacaqsan sən ayədən? 4 dənə mühüm şey keçir və 4'ü də ayənin mənasının sütununu təşkil edir. Sən bunların 4'ünün də mənasının qapalı olduğunu etiqad edirsən. Belə olduğu halda sən ayədən nə başa düşürsən? Sən bu yolla ayənin mənasını ifsad edirsən əslində, özünün də xəbəri olmadan. Orada ayənin mənasını bizə ifadə edən şeylərin qapalı olduğunu deyirsən sən. Belə olduğu halda sən ayədən nəsə başa düşməyin, yəni mümkün deyil, başa düşə bilmərsən sən nəsə ayədən. Normalda sən əgər səmimi olaraq təfvid etiqadındasansa, o zaman sən bu ayədən bir məna anlamamalısan əslində. Çünki ayənin mənasının təməlini təşkil edən 4 dənə şey barəsində sənin qapalıdır. Yox əgər sən bu ayədən nəsə anladığı deyirsənsə, o zaman elə sən özün heç nə danışdığın belə mahiyyətinə varmısan. Bilmirsən özün nə danışırsan.